ticaret merkezlerine giden insanlar tiyatro gelen insanlardan çoktu. Niye göre orada işlemir, burada işleyir? Ve eğer söhbet maskadan gelirse, yani tiyatroda giren burada yemek yemeye girmiyor. Maskanı da takabilir ağzına ve esas görüp kulak asıp haz almalıdır. Ona göre böyle biraz absürttü yani bu tiyatrların, kino tiyatrların işlememesi. Tiyatr aktör için məbədgahdır. Söhbet, yine deyirəm, tiyatrda işleyen aktörlerin aldığı puldan yetmir. Tiyatr aktör tiyatrda pula göre işlemir. Sadece aktör o məbədgahdan qida alır. Uzun müddətdir ki, aktyorlar teatr səhnəsinə, teatr sevərlər isə sevimli aktyor və aktrisalarının tamaşalarına həsrət qalıblar. Son yumşalmalardan sonra ictimaiyyət tərəfindən teatrların fəaliyyətinin bərpa olunacağı gözlənilsə də bu qərar verilmədi. Çox az məhdudiyyətlərdən olan bəli teatr və kinoteatr və konsert zallarının fəaliyyəti hələlik məhduddur. Epidemioloji vəziyyət bir balca düzələndən sonra yəqin ki, həmin o deməli məsələlərin də fəaliyyətinin bərpa olunması mümkün ola biləcəkdir. Artıq Mədəniyyət Nazirliyi tərəfindən teatr konsert müəssisələrinin fəaliyyətinin bərpa olunması barədə operativ qərargaha müraciət edilib. Bildiririk ki, ölkəmizdə tətbiq olunan xüsusi karantin rejimi müddətində teatr konsert müəssisələrinin fəaliyyətinin davam etdirilməsi barədə qərarlar Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən verilə bilər. Qeyd edək ki, bununla bağlı Mədəniyyət Nazirliyi tərəfindən operativ qərargaha müraciət edilib və tezliklə bu məsələnin öz həllini tapacağına biz ümid edirik. Lakin statistikaya nəzərə yetirsək, görürük ki, real təhlükə hələ də davam edir və əhalinin sağlamlığını düşünmək daha vacibdir. Teatr konsert müəssisələrinin fəaliyyəti ilə bağlı hər hansı qərar verilsə, ictimaiyyətə bu barədə məlumat veriləcək. Ümid edirik ki, tezliklə teatr səhnələrində yenidən tamaşaçıların alqış səsləri eşidiləcək və ölkəmizin mədəni həyatı öz axarına düşəcək.